Space Tele kanalında Banu verilişinin aparıcısı Güneyl Həsənzadə Subaylıqla vidalaşıb. Big Az lentə istinadən xəbər verir ki, aparıcı Türkiyəli iş adamı ilə ailə qurub. Güneyl bir müddət öncə gəlin köçsə də evlənməsini mediadan gizlədib. Qeyd edək ki, Güneyl Həsənzadə bir müddət öncə şəxsi həyatından danışan zaman bu sözləri demişdi. Anamla birlikdə yaşayıram. Hərdən kimsə yığır, qohumumsan. Uşaqlıqda yanımda olmayanlar indi məni axtarır. Buna narahat olmuram. Hər şey yaxşıdır. Ailə qurmamağımın səbəbi insanların xəyanətkar olmasıdır. Bəzən də işi buranlar olur. Ailə qursam həyat yoldaşım istəsə işi ataram. Qadının ən böyük karyerası ailəsidir. Hər zaman böyük ailənin arzusunda olmuşam.